SM 25 11-ci ay 2023-cü ildən artıq öz fəaliyyətinə başlayıb. Bu fəaliyyət ərzində təqribən 3 aya yaxın fəaliyyət ərzində 300-ə yaxın müraciət olunub bizə. Müraciət edən şəxslər bütün lazım olan ilkin tibbi müayinələr və müalicələri alıb. Cəbrayıl rayonu ASEM Ailə Sağlamlıq Şöbəsinə ezam olunmuşam. Burada xalqımıza, vətəndaşlarımıza xidmət etməkdən məmnunam. Burada bütün ilkin tibbi yardım dərmanları ilə, preparatlarla təmin olunmuşuq. Burada mütəmadi gündəlik xəstələrimiz olur. Xəstələrimiz üçün bütün şərait yaradılıb, dərmanlar, bütün ilkin tibbi yardım dərmanlar təmin olunmuşuq.